Yeganə insandır ki, Allahın min bir adının yer üzündə təcəllisi. Hamısını öyrədib səyirəndir. Get indi inşallah. Get! Təcəlli elə, məni göstər. Səni xəlifətullah yaratdım. Məni göstər. Səni xəlifətullah yaratdım. Bax, ayə. Cail fil ərdi xəlifə. Yer üzündə canişin edirsən. Yəni, yer üzündə Allahın adını daşırsın. Allah səni bu dünyaya göndərənə tohid dərsi deyib göndərib. Sənin ilk ustadın Allahdır. Soruşsalar ki, ilkin müəllimin ki olub, bilən Allah. Rahat ol məni. Sən baxçaya getməmiş, birinci Allahdan dərs almışsın. Sən anandan dərs almamış, ilk Allahdan dərs alıb gəlmişsən. Allah sənə tohid dərsi keçib. Öz adlarını sənə əsirgəmin. Görün, nə qədər sənə çox istəyir. Bütün adlarını sənə öyrədib göndərib. Bütün məxluqat ki, aləmdə görürsünüz, Allah hamısı ilə bir həddə qədər ünsiyyət qurub, deyib. Nə istəsən məndən, nə söylənmək istəsən, deyir, hə, bir adımı sənə öyrədirəm. O birləri yox, onları olmaz. Bir dənə sənsən ki, düşmüsən meydana, sənə hamısını öyrədib göndərib. İndi biz nəyə bənziyir? Bir müəllim bir ömürdə əziyyət çəkib sənə dərs deyib, daha gecəsi olmayıb, gündüz olmayıb, təşbihdir də. Sənə dərs deyib. Bütün zəhmətin sənə üçün çəkir, sən tələb olaraq da onun haqqını əda eləmirsən. O öyrətdiklərini inirsən, lazım olan yerə sərf eləmirsən. O öyrətdikləri bir bəhrəsi olmur. Müəllim deyir, həyif o zəhmətlərdən. Elə eləmiyim ki, qiyamət günü Allah sizin həyif o zəhmətlərdən. Mən sənə bu qədər ad öyrədib göndərdim, sən nə oyun çıxartdın? Bütün məxluqatı Allah hərəsinə bir ad, iki ad. Məsələn, deyim sizə, uca dağlar görürsünüz, Allahın əzim sifətinin təcəllisidir. Əzim, əzəmətli Allah. Əzimin təcəllisidir. Əzəmət görmək siz Allahın dağa baxın. İlahi, bunu sən yaratmasan, əzim. Subhan Rabbi, əzim və bihəmd. Gözəl mənzərəyə baxdınız, gözəl bir mənzərəyə baxdınız, Allahın cəmil sifətinin məzhəridir. Allah gözəl deyil, gözəlliyini də göstərir. Mələklər Allahın subbuh, subhanallah, o subbuh sifətinin təcəllisidir. Yeganə insandır ki, Allahın min bir adının yer üzündə təcəllisidir. Hamısını öyrədib sənə göndərdim. Get indi inşallah. Get! Təcəlli elə, məni göstər. Səni xəlifətullah yaratdım. Bax, ayə. Cail fil ərdi xəlifə. Yer üzündə canişinimsən. Yəni, yer üzündə Allahın adını daşırsan. Olur, hərdən deyil, filan səhər hərəkət eləmiyim, bir səhər hərəkət eləmiyim, filan kəsin adını yapışacaq da, deyicədə filan kəsin oturub durursan, bu nə səhər hərəkət deyilsən. Allah səni öz xəlifəsi kimi göndərir, səhv eləmiyin. Allah o məqamda neyini yərdə, onu edin. Təxəlləqü bi əxlaqillah, Allahın əxlaqı ilə əxlaqdan. O adlar ki, öyrədib, bax, gəldib, əsas yekun nəticəyə. O adlar ki, sizə öyrədib, o necə aktuallaşır. Bir digərimizin imtihanına, birimizi səbr eləyəcəyik, birimizi boynu düşənləri icra eləməyəcəyik. Nəblokum bəzəkum bi bəz. Sizi sizinlə imtihan eləyəcəm. Necə? Yüzü dostundur da, bir dənə səhv hərəkət etdirilir, şəxsi intriqa deyə. Əgər bağışlaya bilsin, Allahın Qafur adını inirsən, təcəllid edirsən. Allah Qafur deyil, bağışlayan. Sən onu bağışladın, elə bir Qafuru göstərdin. Düşmənlə mübarizədə, Allahın adlarından biri nədir? Mütəkəbbir, zu, intiqam, intiqam alan. Düşmənlə vuruşdun, göstərdin Allahın intiqam alan sifətini. Görsən necə Allahın sənə təcəlli edir. Adlar istəyirsinizsə təcəlli etdirəsiniz, onun üçün zəhmətlər çəkməlisiniz. Zəhmətlər. Zəhmət çəkdikcə, imtihan olunduqca həmən adlar çıxır üzə. Və bu adları özünüzə təcəlli etdirdikcə Allahın sevimlisinə çevrilirsiniz. Allahın nəinki Allah bütün aləm sizi sevməyə başlayır. Bütün aləm. Yekun bir dənə söz deyim sizə. Həzrəti İmam Hüseyn ağa, Peyğəmbərimiz İmam Hüseyn, nə qədər sevgi var. Nə qədər ilahi. Nə qədər sevirik. Nə qədər mübarizə var bu sevginin müqabilində. Dünya. Bu günə ecəndə. Ala bilmirlər qabağını. Ala bilmirlər qabağını. Niyə insanlar bu qədər onları sevir?
Çünkü Allah'ın yeryüzünde məzhər olubdur. Bir dənə hadisə deyirəm üstə, bununla da yekunlaşdı. Bunu şeyh, belə deyək, Tusi Əmali kitabında gətirir. Deyir ki, Bəni Abbas xəlifələrin dönəmi idi, oturmuşdum. Birdən mənə gəldilər, dedilər ki, sidr ağacı var idi, filan yerdə kəsildi. Sidr ağacı. Ağacı dedi bana. Deyir, bir nəfər orada qoca adam idi, qalxdı ayağa, dedi, la havlə və la quvvətə illa billah, təəccüb elədi. Dedilər, sən niyə təəccüb elədin? Dedi, Peyğəmbər bir dəfə lənət oxumuşdu, o yadıma düşdü. Dedi, nə? Demiş, lənə Allahu mən qatiyə sidr. Sidr ağacını kəsən Allah lənət eləsin. Deyir, biz dedik ki, öz-özümüzə, indi eşidib də hədisi, Bəni Abbas dönəmi. Eşidirdi, deyir, fikirləşir, deyir, Allah niyə Peyğəmbər deyib ki, sidr ağacını kəsən Allah lənət eləsin. İndi başa düşdük. O da bu idi ki, Kərbəlanı ki, dağıtmışdılar İmam Hüseynin məqbərəsini, qəbrini yerlə bir eləmişdilər. Ora gedib ziyarət eləmək istəyənlər İmam Hüseyni, İmam Hüseynin qəbrindən bir 50 addım o tərəfə bir dənə ağacı var idi, adı sidr ağacı. Onu tapırdılar, işarə vermişdilər bir-birinə, deyirlər, sidirdən 50 addım o tərəfə İmam Hüseynin qəbridir, elə tapırdılar. Bəni Abbas da bunu bilmişdi. Bilmişdi ki, o ağac nişanədir, cəmaat o ağacını tapır İmam Hüseynin qəbrini. Demiş, kes onu ağacı. Kesmişlər o ağacı. Peyğəmbər onu əvvəldən demişdi, Allah o ağacı kesən lənət eləsin. O ağacı kestilər. Hə? Ağacı yoxdur ki. Xanım Zeynəbin ama sözünə bax. Fəvallah, la təmhu zikrana. And olsun Allah'a ki, bizim adımızı tarixdən silə biləcəksiniz. Və la tumit vəhiyyə. Bizə, cəddimizə nazil olan vəhiy ki var, o vəhiy bulağı qurmayacaq. Siz bu Quranları da apara biləcəksiniz. Heç bizləri da apara biləcəksiniz. Ağacıları kesə bilərsiniz, hə? Ama bizə olan məhəbbət qəlblərə səpilib, o mümkün deyil. Çünki onların sevgisinin arxasında Allah dayanıb. İnsan bu həddə gəlir çatır ki, Allah axırda öz əli ilə tutur onu, qoymur kənara.